Azərbaycanda 1 milyon 100 min vətəndaşın pensiyalarında artımlar olacağı Bölgə TV xəbər verir ki, bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü millət vəkili Vüqar Bayramov açıqlamasında bildirib. Onun sözlərinə görə indeksləşdirmə pensiya və pensiya kapitalına şamil olunur. Əmək pensiyaları haqqında qanuna əsasən əmək pensiyaları hər ilin əvvəlində əvvəlki ildə orta aylıq əmək haqqındakı artım faizinə uyğun olaraq indeksləşdirilir. Növbəti ildə əmək pensiyalarının indeksləşdirilməsi həyata keçiriləcək. 1 milyon 100 min vətəndaşın pensiyalarında artımlar olacaq. Buna görə təbii ki, növbəti il üçün orta pensiya məbləğinin artması nəzərdə tutulub. Deputat deyir ki, artımlar əmək pensiyası alan bütün vətəndaşları əhatə edəcək. Buraya yaşa görə əmək pensiyası, əlilliyə görə əmək pensiyası, ailə başçısını itirməyə görə əmək pensiyası növləri daxildir. O həmçinin qeyd edib ki, artım təqribən 9% civarında tənzimlənə bilər. Hələlik konkret rəqəm söyləmək çətindir. Amma 2025-ci ilin geridə qalan ayları üçün tendensiyasına baxsaq, bu təxminən 9% ətrafında olacaq. Sözsüz ilin sonunda konkret rəqəm bilinəcək. Pensiya kapitalı da indeksləşdiriləcək. Pensiya kapitalı 2025-ci ildə inflasiya səviyyəsinə uyğun olaraq indeksləşdirilib. Pensiya kapitalı olan vətəndaşların kapitalı indeksləşdirilərək artırılıb. Mərkəzi Bank 6% inflasiya proqnozlaşdırıb. Əgər o proqnoza uyğun qiymətləndirsək, deyə bilər ki, pensiya kapitalı 6% indeksləşdirilib artırıla bilər. Rəna Rövşənqızı, BTV.